Yani o fikirlerde mantık var. Aydın məsələdir ki, avtoriter rejimler çətinlik hiss elədikcə, təhlükə hiss elədikcə agresivləşirlər və daha çox sərt repressiya tədbirləri görürlər, insanlar qorxmağa çalışırlar. Amma biraz ümumiləşdirsək, tarix göstərir ki, bunun işə heç bir faydası yoxdur. Yəni, tutaq ki, əvəzin televiziyası bağlandı müəyyən müddət üçün. Tutaq ki, bütün internet televiziyalarını qapatdılar. Nə olacaq ki? İlin günün bu vaxtında Azərbaycan əhalisi informasiyasız qalacaq. Xaricdəki mənbələrə müraciətləməyə başlayacaqlar. Əlbəttə. Əslində qalsa, açıq danışsaq, ölkədə internet televiziyalarının biraz oturuşmasına, yer tutmasına. Dostlar, İsa bəyin bu fikirlərinə diqqətlə qulaq verin. Biləcəksiniz ki, nədən gedir. Və Azərfidim qədrini, Azərfidim ailəsi kimi öz qədrinizi daha çox biləcəksiniz. Diqqət, İsa bəyə. Nəyə görə bu hakimiyyət imkanı verdi? Xaricdən olan informasiya hücumunun biraz qarşına almaq üçün ki, yəni ki, insanlar təkcə oraya, heç olmaz təkcə oraya baxmasınlar, bura da baxsınlar və etiraf etmək lazımdır ki, ona nail oldular. Yəni, xeyli dərəcədə bu internet televiziyaları Azərbaycanda qol qanad açdı, ən müxtəlif kanallar var, müxtəlif yönlü kanallar və demək olar ki, ölkədəki bütün ictimai-siyasi qüvvələr bir imkan tapırlar ki, bundan olmasın, başqa birindən gedib dərdimi anlada bilirəm, mövqeyimi bildirirəm. Danışmaq istəyən hər kəsə bir məkan var və informasiyaları artıq bu kanallardan alırlar. Xaricə də qulaq asırlar, təbii ki, amma buradan da alırlar. Yəni, bu televiziya kanalları bağlansa nə olacaq? İnsanlar xaricdəkilərə baxacaqlar. Xaricdəki kanallar, onları da, hərdən bir onlara da ciddi hücumlar olur da, bilirsiniz, onlar burada həbs edirlər, orayı öldürməyə cəhd edirlər, incitməyə, şikəst eləməyə cəhd edirlər, lap ta ki, onları da sıradan çıxartdılar. Bu interneti var, WhatsApp'ı var, YouTube'u var, TikTok'u var, Twitter'i var. Yox, olmaq olmaz. Yani, teknologiyaların karşısında mümkün değil olamaz. Yani sen Şimali Koreya olacaksan, Şimali Koreya yolun gelirsen, senin halkın ve dünya imkan verir mi sen Şimali Koreya'ya çevrilirsin? Avrupa'nın faktiki olarak bir hissesi olan, resmen bu ərazi Cənubi Qafqaz Avrupa hesabı olunur resmen. Yani bu mümkün olan şey değil ve burada sen her bir həbsdən nail olmaq istediğin nəticədən daha çox zərbə alırsın. Yani bir məqamı mən qeyd edeyim, yani mütəxəssislər bütün məqamları qeyd edirlər, ancaq önemli bir məqama diqqət yetirmirlər ki, bu məsələdə ictimai rəydə hakimiyyət uduzdu. Əvvəl Zeynallı ve İlçin Sadıqlı qalib geldiler. İctimai rəy onları günahkar hesab eləmir. Hətta onların müəyyən bu əməllərinin müəyyən bir müxtəlif şərhləri olsa da, o səs yazısı olsun, onun izahları olsun, onların hamısı da daxil olmağına ictimai rəy hesab edir ki, bu adamlar tutulmalı deyirlər, günahkar deyirlər. Çünki bu adamlar biri internet televiziya açıb, cəmaata danışmaq, informasiya yaymaq və almaq imkanı yaradır. O birisi de insanları müdafiə edir, ölkəndən tanınmış vəkillərindən biridir, insanları müdafiə edir. Və bu adamları cəmiyyət günahkar hesab eləmir, cinayətkar hesab eləmir. Yəni, ictimai rəydəki mübarizəni hakimiyyət konkret bu məsələdə ucuzubdur. Və bunu bildiyi halda niyə belə adımlar atılır ki o zaman? Bu maraqlı sualdır və elə bu barədə də fikir mən bildirim. Bu qəribə bir şeydir. Bu bütün diktatorların, avtoritar liderlərin taleyidir. Onlar hakimiyyətdə uzun müddət qaldıqca yavaş-yavaş onların gerçəkliklə əlaqələri azalır. Yavaş-yavaş onlar özlərini dahi hesab eləməyə başlayırlar. Onlar ətrafındakı adamlara, 3-5 adama inanırlar və başqa heç bir informasiyaya inanmırlar. Tamamilə doğrudur dostlar, tamamilə doğrudur. İsa Qəmbərin Azərbaycan televiziyalarından, YouTube kanallarında baş verənlərlə bağlı münasibəti olduqca dəqiqdir. Yəcəmişən deyim, bunu xahiş edirəm, həm də təkəbbürə yazmayın, reallıq budur. Azərbaycanda indiki bu televiziya bazarı ki var, onu biz yaratdıq, biz məcbur elədik hakimiyyəti ki, ki onsuz da Azərfidim danışacaq. Siz Qurban Məmmətlinin özünə məxsus şəhərlərini eşitmək istəmirsinizsə, canın çoxsa imkan verin, zaman danışın orada. Hakimiyyət neynədir birinci mərhələdə? Fikirləşdilər ki, bu Qurban orada adamları çağırır, ekspertləri, parti sədrlərini, bugünə qədər hamısını biz gizlətmişik, deşiklərdə, yaşayıqlarda saxlamışıq da, nə baxsa minnələr, partidacaq bunları. Bu çağırıb hamını verir efirə,
onlarla söhbətdən bəhan eləyib, xalqı başqa yöndə hazırlayır. Onda qərara gəldilər ki, Azərbaycan televiziyalarına da, YouTube kanallarına, hələ birinci mərhələdə şərait yaratsınlar ki, tamaşaçı Azərfilmdən qaçsın, geçsin, axsın o kanallara. Xatırlısı da. Amma bir şeyi nəzər almadılar. Deyirsiniz, birləşib ona qarşı oyun qurdunuz, Allah oyunlara pozdu. Allah oyun pozanların, oyun quranların ən xeyirlisidir. O da bir şey nəzər almadılar ki, Qurban Məmmətliyə görə, Azərfilmə görə sən onlarla əlavə kanal yaratdın, şərait yaratdın, imkan verdin azı, mani olmadın belə deyə. Bunu çıxan adam nəsə danışmalıdır. Misal üçün, sən Pərən Süleyini çağırırsan, güya hansı deputatla şeyə də debata. Pərən nəsə deməlidir ki, o veriş maraqlı olsun. Mənə bu lazım deyil, mən istəyirəm ki, xalqın söz deyənlərin sayı çox olsun. Bütün televiziyalar mən apardığım işə qulluq eləsin, onu elətdirdik dostlar. Onu bilərsiniz. Özlərində xəbər olmadı, anlamadan. Şükür Allahın böyüklüyünə. Bütün televiziyalara o şərait yaradıldı. Məhz Azərfilmin auditoriyasını dağıtmaq üçün. Amma bunu anlamadılar ki, bulaq buradadır, bulaq buradan axır. Bulaq buradadır, Azərfilmdədir. Azərbaycan xalqı həqiqətləri burada işləyir, burada görür. Orada fəalə göstərən bizim jurnalist qardaşlarımız mənim kimi təhlükəsiz yerdə deyirlər ki, onları vurub öldürməsinlər. Onlara gördü deyinədirlər. Bir balaca o cızılan səhnətləri keçdiyinə görə dərhal tutdular əvəzi. Yox, yox, sən Fuad Ələkçiyodan danıb deyə bilməzsən. Sən tərtərdən danışa bilərsən, amma Xanlar Vəliyevin ermənidən kömək istədiyini deyə bilməzsən. Olmaz. Danışma bu şeyləri. İstəqəmbə düz deyir. Biz məzbur elədik ki, o televiziyaya yaransın. Sonra nə oldu? Tərtər məsələsi gələndə bildiniz nə baş verdi? Birdən bilə bir çox kanallar açdılar ki, siz də danışın. Niyə? Çünki Qurban çıxarır efirə, Zərə Səhmişi danışdırır, amma tək Zərə Səhmişin danışığı ilə kifayətlənmir, özü başlayır şərh verməyə. O şərh rejimi narahat edir, yoxsa qaçırdıb. Ki, necə elə bu qurbanı qarşısını kəsək? Açın kanalları, siz də çağırın. Dostlar, yox, bunu demək olmaz. Deməli, məsələ nətərdir? Çox gözəl bir problem şey yarandı da, bir vəziyyət yarandı. Əvvəl mənim danışdığım, xalqa çatdırdığım faktları bu dəfə 15 kanal çatdırdı. Müsavat TV, Hürriyyət TV, Laf TV, Prime TV, nə biləm, Xural TV, Reaksiya TV, hey, hamısı. Əlbət, mən nə istəyirdim ki? Mən bunu istəyirdim. Mən istəyirdim ki, mənim xalqım danışmağa öyrəcənsin. Fikrini ifadə eləməyə bacarsın, haqqını tələb eləməyə bacarsın. Və qatar hərəkətə keçdi, başladı. Birazdan hakimiyyət başa düşdü ki, deyəsən, nəsə səhv eləyibdi. Kanallara əzizən vətənilər, Rauf Arifoğlunun etirafını eşitmişsiniz. Bizə deyək, qadağan eləmişdilər tərtərdən danışmağı. Qadağan qoydular, yığışdı. Bir arada gördünüz ki, heç bir televiziya, Xural TV o cümlədən danışa bilmədi bu barədə. Hakimiyyət gördü ki, onlar danışmadı Xural şeydən, tərtərdən. Xalq yenə də diqqətini yapardı, getdi, oturdu Azərfilmdə. Qurban da orada vəzifədən istifadə edib, tərtərdən də danışır, tərtəri bəhan edib, hakimiyyətin də murdar sifətini atır, xalqı görsədir. Neyə, nə dər eləyək? Başladı, nə işi qaldırın? Güya iş üstənədən çavuş tutun, mayor tutun, gördü, alınmadı, bir general tutun, gördü, alınmadı, ki, cəhənnəmə yox, yenə televizyonlasın ki, bu qurban tək alıb ortalıqda. Bu dərdə açanda görülə, yox, deyəsən, vəziyyət başqa dördü. Bu şüphələrdə inandılar Heydar İlham Əliyevin onlara verdiyi vədə. Ki, danışın, neyin, prezident var, durmuşam arxanızda, söz azadlıqda inandılar və başladılar doğrudan özlərini jurnalistim aparmağa. Əvvəl zinnalı kimi. Başladılar çox şeylədən danışmağa. Çox adət çəkdilər, belə olmaz. Neyinəyə? Başqa metodlar yoxdur ki. Ancaq xov, həbs, vəstalın başqa, əllərində başqa imkanlar yoxdur. Həbs elədilər. Bu dəfə nə baş verdi? Göydə Allah və dedim, axı mən sizə, Allahın öz oyunu var. Əvəzi həbs eləyən kimi, xalq yenə vaxtı, bu dəqiqə 4418 nəfər bizim efirə baxır. Tək YouTube-da. Əvvəl bu orta rəqəm 3500-üydü. Bizim stabil bir auditoriyamız var.
Əvəzi tutduqlarına görə həsən vətənlər xurala mani oldular. Xalq bilir ki, axtardığı ona lazım olan sözü bugünləri əvəzdən eşitə bilmirsə, yoxdur əvəz. Həbsxanadadır, onu Qurban Məhəmməd deyəcək, gəlin bura. Dostlar, xahiş edirəm. Bəyənin, paylaşın, abunəni artırın. An dostun Allah xilasınız Azərfridimdadır. Vicdanman da olsun. Namusuman da olsun, söz deyirəm. Xilasınız Azərfridimdadır. Ya bu Azərfridim ətrafında birləşib, ələlə verib, durub ayağa xilas olacaq, ya da batacaq. Onu biləsiniz. Başqa yolumuz yoxdur. İndi mən sizə bu Aslan İsmailovla bağlı dostlar, çox qəribə materiallar təzədən daxil oldu bizə. Xahiş edirəm, efirə diqqətlə fikir verin. Mən sizə bəzi tarixi şeyləri xatırlayacağam və bəzi o əlaqələri istəyirəm biləsiniz ki, kim kimdir, nə məsələdir? Bu Əvəz Zeynalın həbsi, bu efirə gördüyü adamlarla, görəcəyiniz adamlarla nə bağlıdır? Kimdir o adam, tanıyırsınız dostlar? Elmi Şirəliyev. Tanısınız onu. Elmi Şirəliyevi tanıyan var mı? Bu Elmi Şirəliyev çox yaxşı oğlandı əsən vətənlər. Dostlar, deməli, korrupsiya yox deyən müasir Mühacir TV həmin bu Anar Oruzovara kanal 13 qardaşlar. Deməli, onların kanallarıdır. Onlar Avropada o kanalları yaradıb, veriblər bu Elmi Şirəliyevə adlı adama. Diqqətlə fikir verin, xahiş edirəm. Kanal 13 Avropada kanallar yaradır. Pullarını verir. Kompüterlərini alır, telefonlarını alır. Yadı yarım 2019-cu ildə səhif eləmirəmsə, deməli, Elvin sayıb həbs olmamışdan qaba bizə səslə telefon söhbətləri təqdim elədik. Xatırladınız mı? O zaman belə bir hadisə olmuşdu. Elvin İsayev Zeynəb Xanlarov haqqında bir sujet çəkmişdi. Vermişdi bu Elmi Şirəliyevə ki, onların o kanallarında yayılsın. Birdən bir aydın olmuşdu ki, o material oradan götürülüb. Əlaqələrə baxın, ha, 5 ildir bu işi mən aparıram. Dostlar, bu 5-ci kolon deyim, nə deyim, bilmirəm. Xalqın düşmənləri görün necə gizlənimizdə istifadə olunur bu adamla. Bunlar kimi idarə edir belə? Çox mürəkkəb bir mexanizm qurublar. Aydın oldu ki, o material yoxdur. Elvin zəng eləyir. Kimə? Gəlin öz dilindən eşidək. Qurban kişi, salam, axşamınız xeyir olsun. Qurban kişi, indi baxıram, bugün mövzu Aslan İsmailovdan gedir. Mən də sizə bir söz deyim, o Aslan İsmailovdan. Deməli, mən tədə-tədə başlayanda bu fəaliyyətimə, iminlə Aslan İsmailov üstümə çox adamlar göndərdi. İminlə bu diasporun adamları ki, Elvinə desin ki, ağıllı olsun, Zeynəbə qarşı video çəkməsin, Heydərə qarşı çəkməsin, İlhama qarşı çəkməsin. Çox bu diasporun adamları iminlə mənə Aslan İsmailov göndərib. Mən bunları hamısını atqaz eləmişəm və sonra o mənə Facebook Messenger-dən əlaqə saxladı, yenə göğə xayiş elədi, mən yenə ona qulağı asmadım və ondan sonra o neylədi? Onda mənim kanalım belə balaca kanal idi, izləyici çox deyildi, belə patpiskim çox deyildi. Mənim videolarımı Mühacir TV paylaşırdı. O vaxtı Korrupsiya Yox De adlanırdı həmən kanal. Onun patpiski çox idi, mənim videolarım orada çox izlənir. Həmin dediyim kanal, kanal 13-ün rəhbər olan ki, qardaşlar ki var, anardı, əziz nədir? Onlar o kanalları yaradırlar, pullarını ödüyürlər, o söhüş kanallarında hamısını maliyyəşdirir və yönəldən bu kanal 13-ün sahibi qardaşlardır. İzləyin. Bunlara bir-bir bir şey eləyəcəm mən. Nə qədər deşik gizləs qılaflansalar da, bunları mən o qılafını söküb dağıdıbsə təqdim eləyəcəm ki, kim gündə bu tanıyasınız. Və onun o Emildi, Emindi bir dənə oğlan onun səhifəsidir. Onunla əlaqə saxladı. Mənim videolarımı hamısını sildirdi. Və ona kateqoriski zapreşat edib ki, mənim videolarımı paylaşmaq. İndiyə qədər oğlan ondan sonra mənim videolarımı paylaşmaq. Bunun səbəbkarı iminə Aslan İsmailov olub. Bunu mən sizə Elvin İsayev deyirəm. Eşidiniz dostlar. Deməli, bu Aslan İsmailovun hələ o vaxtı elədiyi bir əməl. Kimin vasitəsilə? Bu, həmin bu oğlandı. Elmir Şirəliyev. Tanıyın, bilin. Sonra nə oldu? Aslan İsmailovla bağlı başqa bir materiyasa təqdim edəcəm mən. Nə yaxşı vaxtında bunları mən hazırlamışam. Vallahi billahi. Baxın.
Eyfi'de ne görmüşsünüz? Eyfi'de gördüğünüz adamın biri kadındı, biri kişi, biri erkekti, biri dişi. Biri Aslan İsmailoğlu, biri Zeynep Xanlarova. Yani siz şiddetsizsiniz ki birdenbire süresiyonu vara, dördüğün ara bu Aslan İsmailoğlu vara bu. Axı bayaq Çingiz Qanzadə'den bir mesele yarım çıkardı dostlar. Demirsiniz ki, Qurban Məmmədli, bəs sən bu Qanzadə'den dedin nəsə deyəcəm axı ki, niyə bu qoşulub ora? Çingiz Qanzadə'nin əlisən vətənlər oğlu Nərmanov rayon prokurorunun mavini işləyib. Deməli, onu qoyublar Nərmanov rayon prokurorunun mavini. Mənim evin söküləndə, mənim prokuror yazdığı mərzəni, baxın ha siz, baş prokuror göndərir bu Kamran, göndərir kimə? Çingizin oğluna, Nərmanov prokurorunun. Hələ bir şey yoxdur. Çingiz Qanzadənin oğlunu Nərmanov rayon prokurorun mavini vəzifəsindən keçiriblər indi deyəsən Sabunçuya ya Suraxanıya yerə prokurorun mavinidir. İndi başa düşür ki bu adamlar niyə belə satılıblar? Niyə belə danışdılar? Ha? Bu adamlar əzizən vətənlər. Bir qarın çörəyə ləyaqətlərini satan adamlardır. Nə hüquq, nə hüquq müdafiəçi, nə deputat. Bunlar şəxsiyyətlərin çoxdan kiriyə veriblər. Bildiniz indi söhbət nədən gedir? Adamın əməkdaşlığı var rejimlə. Oğlun prokuror müavini işlədir. Bu durum niyə nizətdir ki? Ona görə burada müraciət edirəm, o hüquq müdafiəçi adına fəaliyyət göstərən bəzi qeytirlər var ha. Çingiz Qanzadə hardadırsa, əsas vətənlər, siz oranı hüquq müdafiə təşkilatı kimi qəbul etməyin. Aydın oldu mu? Və özünə hörmət edilən bundan sonra bir adam Çingiz Qanzadə də adamı hüquq müdafiəçi kimi sayıb ona salam verməz. Deyə bildim? Bilin kim kimdir. İndi Aslan İsmailov. Bu Aslan İsmailov nə məsələdir? Bu Əhməd Şahidov var idi. O nə məsələdir? Ay kişi də bunlar təsadüf adamlar deyirlər. Bunları yerləşdiriblər ağıllı başlı. Neçəyə bundan qabaq? Ağıllı başlı reklamı gedir bunların. Böyüdürlər. Gətsin də müəyyən postlara. Dövlətimizi işğal eləyiblər. Həmin Əhməd Şahidov. Qapaz Əhməd belə deyək. Vaxtı ilə. İndi həbs olunan. Qardaşımız və dostumuz, Azərbaycan xalqının görkəmli ziyarısı və jurnalisti uğurlansı. Əvvəl Zeynalın həbsində birisini eniyib, Güllər Əhmədovanın köməkçisi idi. Güllər Əhmədovanın köməkçisi idi. Və o zamanda əvvəl Zeynalı həbsində iştirak eləyib. Adamı yerləşdirdi, xəcətlərə ağırlı başlı işlədirlər orada burada. Adam nəsə bir tapışıq hızır eləyir. Baxın, bu təsadüfü deyilə bu şeylər. Siyasətdə heç bir təsadüf şey olmur. Həmin Qapaz Əhməd o zaman Güllər Əhmədovanın köməkçisi kimi əvvəzin həbsində iştirak edir. Bugün haradadır? Bugün tərtəl cinayətini törədən yenə də əvvəzin həbsində barmağı olan Xanlar Vəliyevin yanında Türkiyədə onu təbliğ edir. Anladınız mı söhbədən gedir? Aslan İsmailov, Aslan İsmailov Elvin İsayevə qarşı iş aparır. Elvinə 40 min manat pul təklif edir. Elvin deyəm, onu elə bilmərəm. O pulu təklif edir çox şüman ki, həmin bax uşağı, o bayaq gözlə Şirəliyev nədir ona, Kanal 13-ün uşaqlarına, Avrupadakılara. Bütün onun şeyləri silirlər. Həmin aslan utanmaz utanmaz çıxıb eflərə deyir ki, dolana bilmirəm, nəmi işləyə bilmirəm, neyinə bilirəm. Faktik olaraq bilərsiniz, Aslan İsmail oğlu və özü kirli pul yoyulmasında iştirak eləyir. Söhbət milyonlardan gedir. Aydındır. Zeynəb Xanlarov adına bir gəsən fond var. İzləyə görək hələ bu kimdir? Sən maraqlı gəlmədi bu əlaqələr belə. Dördüyün, Heydar Əliyev ələ salıb hamını oynatdı, gəldi. Oğlum, balam, sürət-sürü var. Sən cavansan. Mən prezident olacaqam, səni ölkədəcəyəm, sonra sənə qoyacaq öz yerimə. Sürət-sürü da belə xəşərlərin görəsində o da özünü gələcəyən prezidenti kimi görürdü. Bu tərəfdən Aslan İsmailov dırmaşırdı Heydar Əliyevin tribunasına Rəhim Qazıyevin vətən xaini olduğu haqqında nağıllar uydurub danışırdı. Və gündən bir günündə yaqın eşitdiniz də siz ki, bu Aslan İsmailov zəng edir Elvin İsayevə, ondan tələb edir ki, Zeynəb Xanlarova haqqında olan videosunu silsin. Xatırırsınız mı? Bizim efirə mən onu dəvət edəndə Aslan İsmailov
Əzizim vətənlər, xahiş edirəm bir şey diqqət edin. Mənim apardığım iş planlı və sistemli işdir. 4 il, 5 il bundan qabaq. Hansı xətt aparıramsa, o xəttin üzərində nə qədər sahibsiz və sahibli itlər varsa, bu gündə həmin yol davam edir. İzləyin. İzləyin, bizim özü üçün çox lazımdır, amma paylaşmağı, abunə olmağı yadan çıxartmayın. Harada ki, axıra qədər dözmədi, sözün dudu dedi, qaçdı, çıxdaradan, həmin o efirdə Zeynəb Xanlarov haqqında çox qəribə bir o. Mən onu soruşanda ki, sən nə marağın var ki, belə bir tələb eləyirdin, başladı Zeynəb Xanlarovanın sənətindən, sənətkarlığından danışmağa. Xatırlayırsınızmı? Maraqlı həyat keçirir, dostlar. Bu Azərə film olduqsa, maraqlı hasilərin üstünə açır. Diqqətdən qulaq alsın. Mənim özüm üçün maraqlıdır. İstəyirəm bu yazını sizin diqqətə çatdıram. Bir baxa görə elə, bu Elmin İsrayevin Zeynəb Xanlarova olan məhəbbətinin kökündə nə durur? Misal üçün, mən Flora Kərimovanı sevirəm. Mən Flora Kərimovanın sənətinin, səsinin vurğunuyam. Şəxsiyyətdən hörmətim var, siyasi mövqəyə hörmətim var. Bir vətəndaş kimi, bir şəxsiyyət kimi Flora Kərimovanı sevməmək, saymamaq olmaz. Çünki bu adam bizim bu sənətkar həm öz səsi ilə, eczaskar səsi ilə, həm özünün bənzərsiz ifası ilə sənət tariximizə imza qoyub, həm bir şəxsiyyət kimi, həmişə siyasi fəal olubdur, ictimai siyasi mövqə olubdur, haqqın yanında olubdur, doğru müdafiə edibdir. Biz Flora Kərimova ilə çox yaxın bir ailəvi münasibətimiz var. Hərçənd edilər kəsli münasibətlərimiz qaçaqlıqla bağlı. Flora xanımın belə bir şakəri var. Harada qonşuda qonumda orada məhəllərində haqqı pozlar adam var idi. Mənə tapışır ki, bunu müdafiə edə. Mən vəkil işləyəndə. Yəni, bu həm də böyük insan olmaq deməkdir. Adam öz üçün tək yaşamır. Flora Kərimova tək öz üçün yaşamır. Ətrafından nə qədər problem içində olan adam var, hamısını əl tutur. Bu Zeynəb Xanlarova da deyirlər, Ermənistana xalq artistidir, esteri xalq artistidir. Mən də uşaq vaxtı, cavan vaxtı onu sevmişəm, qulaq asmışam, sevə-sev. Amma indi 70-80 yaşı var. Təbii ki, oxumağından söhbət gedə bilməz. Bir sənətkar kimi artıq yoxdur. Amma nədənsə bu xanım neçə illərdir oturub parlamentdə. Və bunun deputat kimi dəyəri nə ilə bağlıdır, mən bu günə də başa düşmürüm, bilmirdim. Adam parlament üzvü olduğu bütün ömrü boyu bir dənə də olsun qanunvericilik təşəbbüsündə bulunmayıb, bir dənə də olsun qanun müzakirəsində öz mövqeyini bildirməyib, bildirə bilməz, çünki savadsız və cahil insandır. Sadəcə olaraq Allahın ona verdiyi səslə yaddaşda da qalıb, fərqlənməz tanım. Adamın yeri səhnədir, parlament deyil. Və biz millət olaraq dərdimiz, faciəmiz bundadır. Bugünkü mövzumuz bir qədər kənara çıxdı. Amma bunu mən deməliyəm, dostlar. Biz Qarabağı ona görə uluzmadıq ki, düşmən güclüdür. Ona görə uluzduq ki, Aydovun bu sevgi məhəbbəti hardan imiş Zeynəbə? Hə, oxu görək çıxdı. Amma bunu mən deməliyəm, dostlar. Biz Qarabağı ona görə uluzmadıq ki, düşmən güclüdür. Ona görə uluzduq ki, biz millət olaraq eybliyik, küsurlu yox. Yerimizi tanımırıq, özümüzü tanımırıq. Badarmadığımız işin danınca gedirik. Biz aydovmayan, bizə tapışırdan işi həvəslə qəbul edirik. Anlamırıq ki, deyək bu mənlik deyil, qardaşlar. Əşi, mənə verin, səhnənə oxuyun, mənə pul verin çoxlu. Mən hara deputat hara. Bunu Zeynəb Xanlarova demədi, deməzdilər heç bir vaxt. Demədilər və deməzdilər. Bəs Aslan İsmailovun bu sevgi məhəbbəti hardan imiş Zeynəbə? Hə, oxu görək, müəllif Heydər Oğuz nə yazır?
Aslan İsmailov'un Zeynep Xanlarova pərəstişarlığının pərdarxası. Hər ikisi Landromat qalmağalında. Landromat. Nə bu Landromat? Oxuyaq biləcəyindir. Yadınızdadırsa, Rusiyada yaşayan və bu yaxınlarda Avropaya qaçarkən Ukraynada saxlanılaraq Azərbaycana təhvil verilən müxalif bloger Elvin İsayev bir müddət əvvəl Hüquqşünas Aslan İsmailovla bağlı hər kəsi təəccübləndirən iddialar irəli sürmüşdü. Bildirmişdi ki, Hüquqşünas dəfələrlə ona şəxsən özü və müxtəlif adamlar vasitəsilə Zeynəb Xanlarova barədə söylədiyi tənqidi fikirləri YouTube kanalından silməyi təklif etmiş, bloger isə bununla razılaşmamışdı. Aslan İsmailov isə Elvin İsayevin çıxış etdiyi internet televiziyası kanallarının sahibləri ilə danışmış və blogerin Zeynəb Xanlarova barədə çıxışlarını silitmişdi. Əziz vətəndaşlar, yeri gəlmişdi, o da deyim ki, deməli, həmin videonu sildirmək üçün o vaxt Elvin İsayevə 40 min dollar pul təklif olunmuşdu. Elvin onu qəbul etməmişdi, amma həmin videonu mənim haqqımda o Mahazir TV adlı bir TV var, ha, bağlatdığı onu. Sonra şikayət elədik. Ha, tam bağlamayıb da deyəsən. Amma mən tam bağlanmasına çalışacağam. Çünki o tip TV-lər olmamalıdır. Elmir Şirəliyev idi onun sahibi. O adamın əli ilə onu pozdular. Həmin o videonu pozublar. Bu barədə də əlimizdə dəqiq faktlar var. Həmin o Elmi Şirəliyev, baxın, kimlər ələ hardan yiyib çıxır, güya bu adam Avropa fəaliyyə göstərir, Mühacir TV yaradıb, güya nə bilim, müxarif televiziyasıdır, Avropada məni söyənlərin hamısı bir yerdədirlər, bunların da hamısının başında durur, Kanal 13-ün, deməli, sahibi Anar Qozayevdir, Uruzov, Anar Uruzov nədir, belə bir oğlan var, o. Hükümət pulu onun vasitəsi ilə buraxır, bunları belə pulu idarə edirlər. Aldı görək Aslan İsmailovdan Zeynəb Xanlarov məhəbbətinin axırı necə oldu? Anar və deməli Oruz Əzizov qardaşları dostlar. Şəkildə Azərbaycan Ermənistanın xalq artisti Aslan İsmailovun sevimli müğənnisi və kuratoru deputat Zeynəb Xanlarova. Şəkildə altında yazılan bu sözlərdir. Keçir indi müəllifin öz fikirlərinə. Elvin İsayevin bu məlumatı açıqlamasından sonra istər-istəməz ortaya bəzi suallar çıxmışdı. Özcə vaxt söz azadlığından danışan Aslan İsmailov birdən-birə niyə deputat Zeynəb Xanlarovanın vasitəçisi qismində kimləsə danışır və blogeri susturmaq üçün lobbiçiliyə başlayır. Zamanlar axıl şeylə başlayır. Axşi, salam, axşamız xeyir olsun. Qurban, şimdi baxıram, bugün mövzu Aslan İsmailovdan gedir. Mən... Görürsünüz, dostlar, bu həmin deməli mövzunu biz o vaxt təqdim edəmişik. Deməli, Aslan İsmailov o vaxtı hansı mövqədə olub, bugün də o yolda davam edir. Adamlar ağlı baş sistem qurublar. Zeynəb Xanlarovanın adına Amerikada haradasa bir xeyriyyə fondu gün yaradıblar. Kirli pulları kesirlər ora. Oğlu da Aslan İsmailovun o işlərlə məşğuldur. Və bu da vəziyyət. Onun üçün adamlar rahatdır. Adamlar deməli, birdən-birə başa düşdürər ki, deyəsən, bu gedən proseslər tezliyin Azərbaycanda dəyişikliyi yaradacaqdır. Bunların sonu deməkdir bu. Bunu başa düşürlər. Ona görə hamısı fəallaşıb əllə veriblər, çıxıblar üzrə, açıq müharibə gedir ölkədə. Dostlar, ona görə də xalqımız bir şey bilməlidir. Əgər müharibə başlayıbdırsa, sən özünü müharibədə olduğu kimi aparmalısan. Nə demək istədiyimi başa düşdürüz, deyə bildim. Əgər müharibə başlayıbsa, sən özünü müharibəyə uyğun aparmalısan. Adi vəziyyətdə, adi o yaşayış vaxtı kimi yox, qətiyyən. Yəni, diqqətli olmalısan, güclü olmalısan. Ayıq sayıq olmalısan və gecə gündüz işləyib çalışmalısan. Necə ki, mən işləyirəm, mən əcəl çəkirəm, mən çalışıram.
Yoxsa elə gündə iki tane gəl oturum mən, çağa qoyum, qabağımı, azaf edimə baxım, ərdinə bir tane layık verim, bir söz yazım, bundan iş getməyəcəkdir. Düşmən açıq şəkildə, təşkilatların, silahı, zadı, hər şey əlində, dövlətimizin bütün strukturlar əllərindədir, tutur, asır, kəsir. Artıq Azərbaycanda, dostlar, söhbət məhkəmədən, poçtdan getmir, ha, biləsiniz. Mən istəyirəm, xalqımız bunu anlasın ki, nə baş verir ölkədə. Polis adı altında, prokurorluq adı altında, məhkəmə adı altında quldur dəstələri fəaliyyət göstərir. İşitdiniz məni? Polis quldur, prokurorluq quldur, məhkəməsi quldur, parlament quldur. Bunlar hamısı çətədir, cinayətkar təşkilatdır bunlar. And olsun Allaha, bunlar hamısı cinayətkar təşkilatın üzvləridir. Və onların da gözünə, elə məsələn 100 nəfər, parlamentə 125 nəfər var, onların arasında bir 3-5 nəfər də güya özlərindən olmayan adamı bıraxıb, imkan verir danışın da, qoy cəmatın xofusu yatsın. Biliriz, təzqə şahı salmaq üçün ara bir belənsə edirlər. Yoxsa göz uzun qabağında siz övladını tutublar. Əvvəl Zeynalını qanunsuz üstlülər tutub, basıb içəriyə kişi. Kim tutub? Rüşvət alan binamus, ay kişi. Jurnalisti rüşvətdə iddiam eləyir. Başa düşünsünüz, nə deməkdir bu? Arvadının alt paltarını, onun bunun pulundan alan Kamran Əliyev, öz ailəsini beyni ilə saxlayan, qələmi ilə yaşadan Azərbaycan ziyasətini əfsələtdirir. Arvadının alt paltarını, onun bunun pulundan alan hakim, onun haqqında həbs qətimkan tədbiri seçir. A millət, anlayıcı yoxsa yox? Budur, vəziyyət budur. Daha məsələ deməliyim ki, ailəsi bərə düşəsiniz. Hətta mən bu müharibə var, 50 şəhidimiz var deyirlər. Mən şəxsən hesab edirəm ki, yaranmış bu vəziyyətdən özlərini xilas eləmək üçün Zakir Həsənov da, Nəzmədin Sadıqov da, Rusun əli ilə, ermənin əli ilə müharibədə başlayarlar, Gəncədə erməni gətirərlər də, hakimiyyət çevirişi edib, hər şey deyərlər, hər şey. Ha kişilər. İnsan bioloji varlıqdır, ilk növbədə canı xilas etməyə çalışır. Məşhur bir sözdür, demişəm bir dəfə. Bir dənə bir ana salıb uşağı ayağından yırığa yatırdırmış, sonra da inə başını salıb vedirə su içir. Başını qaldıranda vedirənin qulpu gedirənin başına bir mühara yesin, molde girir şeyə, evə. Arvat belə baxır, elə bir Azrail gəldi. Uşaqda xəstədir, sarab ayağında, Allah'a yava, Allah mənim canımı al, balama dəymə, Allah mənim canıma bala dəymə. Bir də göy, Azrail məlum girdi səhəyə. Deyil, Azrail qardaş, xəstə məndə ilə mal, bu uşaqdır. Qısa düşdüyüz, analar mənə inciməsinlər. Yəni, bu misal onu göstədir ki, onu göstətmək üçündür ki, insan bioloji varlıqdır. Canını hər şeydən önündə tutur. Kim nə deyə desin? O 100 min adamdan biri olar ki, arvadına, qızına, oğluna, nə bilim, tədəsdə görürüz, özünü öldürəcək. Yox, insan belədir. Cız dəyəndə dəru sən dəru yandır, dədən oğlun yox. Onu birinci özü xilas edirsən. Bu adamlar özlərini xilas edəmək üçün. Onun dostu Allah, Azərbaycanın da bütün Azərbaycan xalqını qurban verəlirlər. Çünki onun vətəni Azərbaycan deyil ki. Mənim vətənimdə Azərbaycan, burada yanıram. 30 yıl Londonda gecə gündüz çalışıram ki, qaydan vətənimə oranı xilas edəyəm, oranın havasını alam, oranın meyvəsini yeyəm, oranın suyunu içəm, oranın insanları ilə oturam, söhbət edəyəm. Mənə Allah yaradıb oranın vətəndaşı olmağa. Oranın mənə vətən eləyib Allah. London yox, İngiltərədə yox. Onun vətəni isə biri Moskvadır, bir də cibində olan bank sənədi. Aydındır, sənin isə qaçmağa yerin yoxdur. Sən tək bir vətənin var, Azərbaycandır. Ya bu Azərbaycanı biz ələ verib xilas edəcəyik, ya da bu gəmi batacaq. Son qərar sizinkidir. Gecəniz xeyirə qalsın. Allah mənə dolun.